Dayan, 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 dayan. Dayan. Şimdi bir yerde. Bir, iki, kala. Bir daha da. Bir daha kabağa. Kabağa. Bir, iki, kala. Bir daha da kabağa. Kala geldi. Star is chill.
saat, hardasa saat 2-yə qalıb 15 dəqiqə məkana çatmamışıq. Heç inandırım sizi yarı yolda eləməmişik. Amma keçən dəfə gələndə saat 2-də biz müəyyən qədər yol keçmişdik. Bu ağır yerdə gördünüz avtomobillər ilişdi. Hansı ilişdi, hansı keçə bildi. Və yenə qeyd etmək istəyirəm ki, avtomobildə böyük göstəricilərdən biri avtomobilin təkərləridir. Mən üst başımı gördünüz, düzdür, üst paltarımı dəyişə bildim, şalvarı dəyişmədim. Fikirləşdim ki, bəlkə dəyişməyə tezdir. Ola bilsin qabaqda bundan da qəliz yerər oldu. Üstüm başım batacaq da, sadəcə köynəyə dəyişdim. Forsajla qalın ki, ən maraqlı və ekstrem görüntüləri yalnız Forsaj Ekstrem-də izləyə bilərsiniz. Forsajla irəli. Verdiniz avtomobil bir təkər boşluğa düşdü və avtomobilin təkəri, arxa təkəri qalxdı göyə. Düzdür, aşmağa meyil var idi avtomobildə, amma uşaqlar 4x4-ün 4x4 klubunun üzvləri. Amma 4x4 4x4 oy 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 İstədim sözləyəm, alınmadı. Fikir verdiniz avtomobil iki çarx üstündə necə qalxdı? Avtomobil təkər göydə qalanda istədilər şəkil çəkdirsinlər. Çəkdirdilər daha doğrusu. Mənə gəlir ki, ən yaxşı məqam bu vaxt idi ki, avtomobil iki çarxların üstə qalxanda. Azər, çəkə bildin yəqin ki, bunlardansın. Əla, getdik. Gördünüz ki, hörmətli tamaşaçılar, avtomobil necə batdı. Amma qabaqda ağır keçid yerləri var idi, orada avtomobil rahat keçdi. Burada isə balaca bir yerdə avtomobil batdı. Burada tək avtomobilin göstəricisi deyil. Burada sürücünün də böyük təcrübəsi lazımdır. Ax, gözəl təbiət, Allahın verdiyi bizə neymət. Görün, nə gözəldir. Bir az, haradasa bir 20 dəqiqə bundan qabaq nahar etdik. Bizim iş yoldaşımız var, həm də Forsajın şəxsiyyətinin şturmandı, Forsajın ekipajının şturmandı. Qayt dedi ki, adında bir yorğan olsaydı, burada bürünüb yatardı. Da oradan əsil yatlası havadır. Yatlası yox, dincələsi havadır.
Hardarsa marşrutun yarısını keçdik. Keçən dəfəki kimi duman düşdü və marşrut yenə ağırlaşdı. O birisi verilişdiyimizdə göstərdiyim isə yolsuzluq şəraitində hərəkətimiz məhz dumana görə qaldı. Biz məqsədimizə çata bilmədik, istədiyimizə nail ola bilmədik. Qala 6, 6 ağacı marşrutundan yarımsıq qayıtdıq. Bugün isə yenə marşrutun yarı yolunu, tiyan yarı yolunu gəlmişik və hava şəraiti yenə pozuldu, yenə buralara duman düşdü. Ona görə də yolda hərəkət etmək ağırlaşır. Və nəyin bahasında olur olsun, biz bu marşrutu keçməliyik. Çünki bu marşrutu hələ biz axıra gedib çıxa bilməmişik. Və xatırladım sizə, bu bizim üçüncü cəhdimizdir ki, biz görsədirik burada. İndi avtomobillərin yarısı kolon şəklində bölünüb qabaqdadır. Yarısı avtomobilin texniki baxışını keçirir. Baxırlar, bəzi avtomobillərdə mühərrikdə problem oldu. Elə ağır problemlər deyil, yüngül problemlərdir. Və istəyirəm sizə bir balaca yolsuzluqdan kənar avtomobillər barəsində sizə söhbət açım. Hər bir off-road-a gələndə, hər bir yolsuzluq şəraitində avtomobilinizlə gələndə siz xüsusi diqqət avtomobilinizin texniki göstəricilərinə fikir verməlisiniz. Yəni ki, insanlar fikirləşir, deyir ki, mənim avtomobilim hər yerdən keçər. Amma elə deyil, avtomobil xüsusi hazırlanmalıdır. Bu demək deyil ki, sizin avtomobiliniz yolsuzluq avtomobildir, hər bir yerdən gedə bilər. Yenə də demək istəyirəm, avtomobil xüsusi hazırlanmalıdır. Mart ayının 3-4-ü. Mən Cenevrədə Dünya Avtomobil Sərgisində olanda orada mən off-road avtomobillərlə rastlaşdım. Grand Cherokee avtomobili idi, səhv edəmirəmsə, xüsusi yolsuzluq şəraiti üçün hazırlanmışdı. Və elə avtomobillərlə rastlaşdım ki, qiyməti olduqda bahaydı və avtomobil qumda sürətlə hərəkət etmək üçün nəzərdə tutulmuşdu. Haradasa həmən avtomobilin 600 at gücündə mühəriki var idi. Və yolumuzu davam edək. Yenə Forsaj Extreme-dən sizi bol-bol süzətlər gözləyir. Forsaj Extreme-lə irəli! Təəssüflər olsun ki, bugünkü gündə alt ağaca gedib çıxa bilmədik. Yenə duman mani oldu. Çünki elə hava şəraitində hər bir insan üçün təhlükəli ola bilər. Və marşrutu dəyişdik, başqa bir alternativ yolla gedirik. Düzdür, hələlik mən istiqaməti bilmirəm hara gedirik. Amma meşənincidir, yay havasıdır. Yay havasına baxmayaraq yollar palçıqdır. İstəyirəm fikir verəsiniz ona. Azər tamaşaçılara görsət ki, nə qədər yol ağırdır və hərəkəti davam edirik. Forsajla qalın. İrəli. Mən bu gəzintidə şəxsən ləzzət aldım. Birincisi, bu mənzərənin gözəlliyi. İkincisi də bu ağır yerlərdən ki keçdiyi yolsuzluq şəraiti. Ağır yolsuzluq şəraitindən keçdik və xoşmur gəldi. İkincisi də, üçüncüsü də şəxsiyyətimiz. Bu ekipaj şəkilində gəldilər avtomobillər. Hamı bir-birinə çox mehriban. Gülərüz, zarafat edə-edə. Gəldi bu marşrutu keçdik.